Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 21 Ekim 2025 Salı, Bakü Stüdyosu'ndan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan Haberler programına hoş geldiniz. Ben Özlem. Ben de Ali. Bütün dinleyicilerimizi salamlayıram. Ali, bugünkü notlarımıza baktım da ilk sırada çok anlamlı bir yıl dönümü var. Zengilan Mincivan kasabasının kurtuluşu. Bəli Özlem, bugün çok önemli bir gündü. Zengilan rayonunun Mincivan qəsəbəsinin işğaldan azad edilməsinin 5. il dönümüdür. Day.az saytının yazdığına göre qəsəbə 21 oktyabr 2020-ci ildə Azərbaycan ordusu tərəfindən azadlığa qovuşturulub. 5 yıl olmuş bile. Ne mutlu. Şimdi biraz daha güncel ama can sıkıcı konulara geçelim istersen. Dünkü yayınımızda konuştuğumuz emeklilik yaşı meselesi yine gündemde sanırım. Tartışmalar alevlenmiş. Elədir. Dünən bəhs etdiyimiz mövzu bugün də gündəmdədir. Meydan TV-nin xəbərinə görə, hökumət rəsmiləri demoqrafik vəziyyətə görə yaşın artırılmasının vacib olduğunu deyir. Ancaq müstəqil ekspertlər bu addımın sosial vəziyyətə mənfi təsir edəcəyindən narahatdır. Xatırladım ki, Meydan TV müstəqil bir media orqanıdır. Anlıyorum. Çok üzücü bir durum. Bir de hayvan sağlığı ile ilgili bir haber var. Hayvan pazarlarına dabak hastalığı nedeniyle kısıtlamalar getirilecekmiş. Ali, bu dabak ne demek? Dabaq sizin bildiyiniz şap xəstəliyidir. Bizdə belə adlanır. Ha, şap hastalığı yani, anladım. Bizde de Kurban Bayramı öncesi böyle haberler bir anda paniğe neden olur, piyasayı alt üst eder. Bəli, Azadlıq Radiosunun yazdığına görə, xəstəliyin yayılmasının qarşısını almaq üçün Qida Təhlükəsizliyi Agentliyi yoxlamaları sərtləşdirib və heyvan bazarlarına yeni məhdudiyyətlər tətbiq olunacaq. Umarım kontrol altına alınır. Sosyal bir haberle devam edelim. 4 çocuk annesi bir kadının feryadı var notlarda. BBC Azeri'den. Bəli, Səmirə Oruçova adlı 4 uşaq anası tək gəlirinin xəstə uşağı üçün aldığı 230 manatlıq yardım olduğunu söylüyor. Bu pulun da böyük hissəsinin uşağın bez xəstələrinə getdiyini deyir və uşaq pulu yardımının yenidən bərpa edilməsini tələb edir. Uşaqlar son dəfə bir ay əvvəl ət görüb deyə fəryad edir. Ah, bu yoksulluk hikayeleri dünyanın her yerinde aynı ve insanın canını çok yakıyor. Umarım sesi duyulur. Şimdi bir ekonomi haberiyle kapatalım istersen. ABD ile ticaret hacmi artmış. Bəli, bu da müsbət bir xəbərdir. Trend.azın məlumatına görə bu ilin ilk 9 ayında Azərbaycanla ABŞ arasındakı ticarət dövriyyəsi 1 milyard dolları keçib. Bu rəqəmlə ABŞ Azərbaycanın ən böyük 6-cı ticarət tərəfdaşı olub. Güzel. En azından bir tane de yüz güldüren haberimiz oldu. Ali, bugünkü notlar için çok teşekkürler. Mən təşəkkür edirəm Özlem. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere. Hoşça kalın. Fason Radyo.